Onlar təbiətlə baş-başa yaşamağa alışıblar. Bu adət ənənə ata-babalarından qalıb. Çöllərin soyuğuna, istisinə sinə gərmək, gündəlik tələbatlarını təbiətin verdiyi nimətlərlə ödəməyi özlərinə həyat tərzi seçiblər. Ağaclavur quşlarındayıq. 500 təsərrüfatımız var, xırdabuyumuzdur. Dəl kampaniyamız gedir. Hələ ki, yaxşıdır vəziyyətdə. Yaxşı da havalar isti keçdi. Heyvanda yaxşı da ol. Hələ tam başa çatmayıb. Martın 10-la 15-inə yekunlaşdırarıq Allah qoysa. Acınuhur qışlağında Zaqatalanın Suvagil, Dağlı, Gözbaraq və Yuxarı Tala kəndlərinin yataqları yerləşir. Burada ümumilikdə 41 fermer təsərrüfatında 140 min başa yaxın xırda buynuzda heyvan saxlanılır. Daha bir qış fəslini yola salmağa hazırlaşan heyvandarların başı yeni doğulan quzuların düzgün bəslənməsinə qarışıb. Qoyunçuluq təsərrüfatının ən maraqlı mənzərələrindən birisi də bu cür ana və balaların qovuşmasıdır. Maraqlı amillərdən birisi də odur ki, burada ana və balaların heç birisi bir-birini səhv salmır. Onlar instinkt və xüsusi spesifik qoxuları ilə bir-birini tapa bilirlər. Havalar mülayim keçdiyindən quzular anaları ilə birlikdə örüşə də çıxırlar. Bu ərazidə qoyunu, yəni yanında qoruyuruq ki, yırtıcı heyvanlar dəyməsin. Ayaq altı otdan istifadə edirik. Hal-hazırda qoyunlar indi buraxılıb balaları ilə bir yerdə otlama örüşündədirlər. Yəni balaları da öyrənsin ot yeməyə üçün. Çobanlar ilin 6 ayını bu qışlaqlarda keçirirlər. Deyirlər ki, çöl həyatı onlara hər işin öhdəsindən gəlməyi öyrədib. Çox illərdir, 40 ilə yaxın mən burada işləyirəm. Tabi çörək də burada kürədə bişiririk. Kənddən uzaqdır, yəni maşın gəlib çatmıyıq, yağış, palçıqlı yoluyuz. Un gətirib və burada kürədə bişiririk çörəqi. Qoyunçuluq həm gəlirli sahədə, həm də ərzaq təhlükəsizliyində mühüm paya sahibdir. Bu səbəbdən də qoyunçuluğun intensiv inkişafı istiqamətində xüsusi layihələr həyata keçirilir. Pilot layihələrin keçirilməsində əsas məqsəd Respublikada inkişaf elətdirilən qoyunun qoyunçuluq dəyərinin tətbiq olunması və onların öyrənilməsi, gələcəkdə heyvandarlıq məhsullarında qoyun ətinin istehsalı və digər sahələrdə bunların dəyərləndirilməsi və bunun inkişaf etdirilməsi məsələsidir. Qışlaq ərazidə qış ayları sərt keçdiyi halda heyvanlar aç qalma təhlükəsi ilə üzləşə bilərlər. Buna görə də sahibkarlar bu təhlükənin qarşısını almaq məqsədi ilə bu ərazilərə taxıl əkirlər. Onlar qış ayları sərt keçdikdə və yerdə qar olduqda heyvanları bu ərazilərə salaraq elə burada yemləyirlər. Əgər havalar mülayim keçərsə, bu ərazidən taxıl əldə edilir. Zaqatalalı fermerlər qışlaq ərazi kimi 600 ildən artıqdır ki, yarım səhra landşaftına malik olan acınuhurdan istifadə edirlər. Fermerlər may ayında təsərrüfatı yaylağa köçürürlər. Noyabr-dekabr aylarında isə yenidən qışlaqlara qayıdırlar. Nigar Davudova, Vüqar Mirzəyev, Günel Habirqızı, İlham Rızayev, ASTV Xəbər.